Ən az Lotu Qulinin qətli qədər ölkə gündəminə səs salan Ramiz Mehdiyevin nəvəsinin toy mərasimi görünür hələ çox danışılacaq. Toy mərasiminə gələn heç kəs düşünməzdi ki, şənliyin sonu həbs və cərimələrlə bitəcək. Nə də olsa toy yəsi Boz Kardinal Ramiz Mehdiyev idi. Görünür, Boz Kardinalın sadəcə rəngi qalıb, belə ki, məlumata görə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev dırnaq arası desək, məzuniyyətə çıxıb. Onun keçən həftənin sonu xidməti məzuniyyətə getdiyi deyilir, lakin Elmlər Akademiyasının işçiləri Ramiz Mehdiyevin rəsmi qaydada məzuniyyətə çıxmasına baxmayaraq işdə olduğunu bildiriblər. Ancaq Elmlər Akademiyasının İctimaiyyətlə Əlaqələr, Mətbuat və İnformasiya Şöbəsi məsələ ilə bağlı açıqlama verməyib. Hər halda yaxın gələcəkdə Boz Kardinalın göndərildiyi məzuniyyətin nəticəsi bəlli olacaq, ya işinin başına dönüb kardinallığına davam edəcək, ya da nəvələrinin yanına gedib babalıq edəcək. Müzik